Salam müəllimlər, tələbələr və şagirdlər, xoş gördük sizləri. Deməli, biz keçən dəfə, keçən dərslərdə sizinlə klon qanunundan danışdıq. Biz dedik ki, ilk dəfə Charles Augustin klon böyük dəqiqliklə müəyyənləşdirib ki, vakuumda sükunətdə olan iki nöqtəvi yük arasındakı qarşılıqlı təsir qüvvəsi həmin yüklərin hasılıyla düz, onlar arasındakı məsafənin kvadratı ilə tərs mütənasib olub, yükləri birləşdirən düz xətt boyunca yönəlir. Sizin diqqətinizi bu qanunda bir şeyə cəlb etmək istəyirəm. Görürsünüz, bu qanun qarşılıqlı təsirin qiyməti və istiqaməti haqqında informasiya daşıyır. Amma biz birinci dəfə klon qanunun ifadəsini yazanda, əgər dərsləri izləyirsinizsə, siz onu bilirsiniz. Yəni klon qanunu haqqında birinci dərsdə danışdığımız şeyləri nəzərdə tuturam. Biz orada klon qüvvəsinin formulunu yazdıq, amma orada istiqamət haqqında heç bir informasiya yox idi. Sonra ikinci dərsdə biz artıq qüvvəni vektorial şəkildə də yazdıq və artıq bizdə klon qanununda həm qüvvənin modulu, həm də qüvvənin istiqaməti haqqında informasiya var. Yəni hər iki informasiya artıq formula daxil olur. Eyni dəqiqliklə siz ümumiyyətlə cazibə qanununda vektorial formada yaza bilərsiniz. Mən bir də xatırladıram ki, klon qanunu yalnız nöqtəvi yüklər arasındakı qarşılıqlı təsir qüvvəsini təsvir edir. Əgər yüklər nöqtəvi deyilsə, məsələn tutaq ki, hal-hazırda baxın, iki cisimdir. İkisi də fərz edək ki, yüklənib. Məsələn, bu iki cisim, yüklənmiş cisim arasında klon qanunu birbaşa tətbiq etmək olmaz. Bu yanlış olacaq. O klon qanunu nöqtəvi yüklər üçün verib. Eynən, məsələn, siz ümumdünya cazibə qanunu bu iki cisim arasında birbaşa tətbiq edə bilməz. Bu hal-hazırda bu situasiyada tətbiq edə bilməz. Birbaşa tətbiq olmaz. İndi və ikinci, ən əsas klon qanunu nöqtəvi yüklər arasındakı qarşılıqlı təsir qüvvəsi riyazi təsvir edir. Amma o qarşılıqlı təsiri izah etmir. O izah etmir ki, niyə? Doğrusu birinci yük, belə deyək, birinci yük ikinci yükə necə təsir göstərir? Necə olur ki, birinci yük, gətirmişik məsələn fəzaya bir yük, onun yanına başqa bir yük gətiririk. Necə olur ki, bu birinci yük ikinci yükə təsir göstərir? Ya da ikinci yük birinci yükə təsir göstərir? Bunu klon qanunu izah etmir. Klon qanunu yalnız bu qarşılıqlı təsiri təsvir edir. İndi biz bu gün bu haqda danışacağıq. Deməli, təsəvvür edək ki, fəzaya nöqtəvi yük gətiririk. Gətirdik. Bu yükü qiymətinə deyəcəyik böyük Q. Yüklər bir-birindən fərqlənsin deyə mən onları rənglərlə rəngləyəcəm ki, nöqtəvi yük gətiririk. İndi bu yükün yanına başqa bir yük gətiririk. Təbii ki, nöqtəvi yük. Yükə deyirik kiçik Q. İndi biz izah etmək istəyirik ki, necə olur ki, böyük Q yükü kiçik Q yükünə təsir göstərir. Və sadəlik üçün fərz edək ki, Q'da müsbətdir. Kiçik Q'da müsbət. Ki, deyə bilək ki, konkret hansı qarşılıqlı təsirdir. Yəni, bunlar arasındakı məsafə də müəyyən bir yerdir. Yerdir. İndi biz izah etmək istəyirik ki, niyə böyük Q yükü kiçik yükünə təsir göstərir. Yəni bu yüklər hal-hazırda bir-biri itələyir. Yəni biz bilmək istəyirik ki, bu yükün olduğu nöqtədə nə baş verir? Bəlkə heç orada heç nə baş vermir. Bəlkə böyük Q yükü özündən uzaqlıqda, R uzaqlığında olan kiçik yükünə birbaşa təsir göstərir. Birbaşa, bilavasitə təsir göstərir bəlkə. Yəni burada heç nə baş vermir.
Sadəcə böyük kuyu kiçik yükünə birbaşa, bilavasitə təsir göstərir. Məsələ ondadır ki, alimlər əvvəlcə elə-belə fikirləşirdilər. Fikirləşirdilər ki, böyük kuyu kiçik yükünə birbaşa təsir göstərir. Bu nəzəriyyənin adına deyirlər uzağa təsir nəzəriyyəsi. Uzağa təsir nəzəriyyəsindən görə böyük kuyu kiçik kuyu kiçiyinə burada heç nə baş vermir. Sadəcə birbaşa təsir göstərir. Məsələn, bu böyük Q2 olmasa, kiçik Q2-nə təsir edən qüvvə sıfıra bərabər olacaq. Bax belə. Bilal vasitə, yəni birbaşa təsir göstərir. Amma sonra Michael Faraday bu fikrə öz etirazını bildirdi. Dedi ki, əslində belə deyil. Əslində Q2, kiçik Q2-də birbaşa təsir göstərmir. Bilavasitə təsir göstərmir. Və təbii ki, sual olur ki, bəs onda təsir necə gerçəkləşir? Faraday deyir. Deyir ki, böyük Q2 öz ətrafında nəsə yaradır. Yəni, öz ətrafındakı fəzanı dəyişdirir. Mən hələlik o dəyişilmiş fəzanı belə bir şəkildə göstərəcəm. Baxın, fəzanı dəyişdirir. Öz ətrafındakı fəzanı dəyişdirir. Və bu dəyişilmiş fəza, necə deyərlər, Q2-nə təsir göstərir. Fəza dəyişir bu ətrafında və bu dəyişilmiş fəza kiçik Q2-nə təsir göstərir. Yəni elə bir sanki iki pilləli prosesdir. Böyük Q2 özü ətrafında nəsə yaradır. Və həmin o nəsə kiçik Q2-nə təsir göstərir. Bax, o nəsə adlanır, Faraday o nəsəni adlandırır sahə, elektrik sahəsi. Buna yazıram. Elektrik sahəsi. Bir de marağı nədir, bilirsiniz mi? Bu elektrik sahəsini biz görürük mü? Biz onu görmürük. Ama biz eğer biz bunu görmürük, ama o var. Ve o yüke təsir gösterir. Mesela ben bir misal çekebilirim. Mesela biz gravitasiya sahəsini görürük mü? Biz onu görmürük. Ama biz onun varlığına bəs necə inanırıq? Elimizin cismi bırakırıq hal-hazırda. Yerin gravitasiya sahəsi bu cismə təsir göstərir. Yəni mən bu cismi qravitasiya sahəsinə gətirməklə sahəni aşkar edirəm. Mən onu görmürəm. Onu necəsə aşkar eləmirəm. Ondan ötürü cisim gətirirəm ona. Deməli, belə çıxır. Eynilə burada da. Biz elektrik sahəsini görmürük. Amma biz necə bilə bilərik ki, o var? Ona yük gətirməklə. Əgər bu yük bu yükə təsir göstərirsə ki, göstərir, deməli bu sahə var. Və bu sahə təsir göstərir əslində bu yükə. Adlanır o elektrik sahəsi. Gəlin təsir edən qüvvəni də çəkək. İndi. Maraqlıdır ki, aydındır ki, bu yükə təsir edən qüvvə, bu yük fəzanın hansı nöqtəsindədirsə, o nöqtədəki sahənin həmin nöqtədəki xarakteristikası ilə müəyyən olunmalıdır. Yəni, məsələn, sahənin başqa nöqtələrini götürək. Məsələn, tutaq ki, bax, mən onları x-dan işarə eləyəcəm. Tutaq ki, bax, bu nöqtəsi, bu nöqtə, fəzanın bu nöqtəsi, iki nöqtəsini qeyd edirəm, görürsünüzmü? Bax, bu yükə təsir edən qüvvə sahənin, məsələn, bu nöqtədə yox. Bu nöqtədə yox, yükün məhz olduğu nöqtədəki xarakteristikası ilə müəyyən olunmalıdır. Ona görə bu nəzəriyyə deyirlər yaxına təsir nəzəriyyəsi. Yəni bu yükün yaxınlığında, yəni yaxın ətrafındakı nöqtələrin, yəni daha dəqiq desək yükün olduğu nöqtədəki sahənin xarakteristikası ilə müəyyən olunur bu F qüvvəsi. Ona görə bu nəzəriyyə deyirlər yaxına təsir nəzəriyyəsi. Bax belə. İndi marağı nədir? Marağısıdır ki, görəsən bu nöqtədə sahənin xarakteristikası ilə bu nöqtədəki xarakteristikası eynidir mi? Görəsən.
Biz onu yoxlaya bilərik. Dedi axı ki, təsir edən qüvvə bu nöqtəki xarakteristikayla müəyyən olunur. Onu neyə mənə lazımdır bu nöqtəki xassəni öyrənmək üçün? Bu yükü bura gətirmək lazımdır. Əgər biz bu yükü bura gətirsək, belə qırıq-qırıq xəttə göstərəcəm. Bu yükü əgər biz bura gətirsək, onda bu nöqtədə bu nöqtə gətirəndən sonra bu yüklə onun arasındakı təsir qüvvəsini ölçsək, oradan xarakteristikanı təbii ki tapa bilərik. Çünki qüvvə həmin xarakteristika ilə müəyyən olunur axı. Yəni indi məsələn bu nöqtədəki xarakteristika ilə bu nöqtədəki xarakteristika eynidirmi? Onu yoxlamaq üçün indi bu yükü həmin yükü bura gətirmək lazımdır. Qüvvəni ölçməklə o xarakteristikanı təyin etmək olar. Yəni bu yükü burada necə deyərlər gəzdirməklə bu yükü bu nöqtələrdə sınamaqla biz fəzanın bütün nöqtələrində sahənin xarakteristikasını müəyyənləşdirə bilərik. Deməli ona görə bu yükün adına artıq bu yük necə özün belə deyək də təcrübi yük kimi aparır. Bu yükün adına deyirlər sınav yükü. Gəlin qeyd eləyək. Baxın, bu yük adlanır sınav yükü. Sınav yükü. Bax belə. İndi sahənin bu nöqtədəki xarakteristikası bu nöqtədə sınav yükünün olub və ya olmamasının asılıdırmı sizcə? Yəqin ki ekran qarşısındakılar hamısı yox deyir. Doğrudan da bu nöqtədə sahəni yaradan bu yük deyilmi? Təsəvvür elək ki, aydın məsələdir ki, sahənin bu nöqtədəki xarakteristikası onu yaradandan asılı olmalıdır. Burada yükün olub ol başqa bir yükün olub olmasının asılı olmamalıdır. Və yaxud da bu nöqtədə. Və yaxud da bu nöqtədə. Deməli bu nöqtədə sahənin xarakteristikası bu nöqtədə yükün olub olmamasından asılı deyil. Bax biz bundan istifadə edib sahəni təsvir edəcəyik indi. Necə? Gəlin Q yükü ilə sınav yükü arasında bir də bir şey də deyim. Etiraz edə bilərsiniz. Deyə bilərsiniz ki, mənim siz danışdınız böyük Q yükünün kiçik Q yükünə təsirindən. Axı təsir qarşılıqlıdır. Kiçik Q yükü də böyük Q yükünə təsir göstərir. Necə eyni ilə? O da necə deyərlər? Öz ətrafındakı fəzanı bu şəkildə dəyişdirir və o dəyişilmiş fəza, yəni sahə böyük Q yükünə təsir göstərir. Təsir qarşılıqlıdır və biz bilirik ki, o qüvvələr qiymətcə bərabərdir, istiqamətcə əksidir, Newtonun üçüncü qanununa görə. İndi təsir qarşılıqlıdır. İndi biz bu F qüvvəsi Coulomb qanunundan istifadə edib yaza bilərik. Yazaq. F bərabərdir. K vurulsun. İndi gəlin belə edək. Bu Q-nun işarəsi bizə önəm daşımır, amma biz kiçik Q-nu burada çiftli olaraq müsbət seçmişik. Ona görə belə yazaq. Böyük Q vurulsun kiçik Q, kiçik Q-nu müsbət seçmişik. Birazdan biləcək sonra niyə müsbət seçmişəm mən. Bölünsün R kvadratı. Yeri gəlmişəm. Bu sahəni sükunətdə olan yük yaradırmı? Bu yük yaradır da bu sahəni. İndi maraqlısıdır ki, sükunətdə olan yükün yaratdığı elektrik sahəsində deyirlər elektrostatik sahə. Buradan hətta mötərizdə yaza bilərəm ki, mən elektrostatik sahə. Elektrostatik sahə. Sükunətdə görürsünüz, elektron və statik olsun, görürsünüz. Sükunətdə olan yükün yaratdığı sahə elektrostatik sahədir. Və bu yüklər arasındakı qarşılıqlı təsir qüvvəsi bu şəkildə təyin olunur. İndi baxın. Sahənin bu nöqtədəki xarakteristikası bu nöqtədə yükün olmamağından asılı olmamalıdır. İndi baxın bu ifadənin sağ tərəfinə. Bu ifadə yükdən asılıdır. İndi biz necə eləyə bilərik ki, bunun sağ tərəfi bu yükdən asılı olmasın? Onda bu ifadənin hər iki tərəfin bir bölünsün Q-ya vurarıq. Onda görün nə olacaq? Olacaq F bölünsün Q bərabərdir K vurulsun modulda Q bölünsün R kvadrat. Bax belə. Görürsünüz, sağ tərəf yükdən asılı deyil. Əgər sağ tərəf yükdən asılı deyilsə, burada yazıram.
Görüyorsunuz buradan yazdım. Çuğdal yani kiçik çuğdal. Aslı değil. Aslı değil. Eğer sağ taraf yükten aslı değilse, bunlar da birbirine beraber de demeli sol tarafta yükten aslı olmamalıdır. Çuğdal aslı değil. Çuğdal aslı değil. Değil mi? Aslı değil. İndi. Görün ne alır? Eğer bu tise yükten aslı değilse ve biz evvelten dedik ki sahanın bu noktaki karakteristikası burada yükün olma olmasının aslı olmamalıdır. Demeli bak bu ile sahanın karakteristikası olabilir bu noktadaki karakteristikası olabilir. Öyle değil mi? Olabilir. Demeli bu F bölü Q'ya bir sahanın karakteristikası gibi bakabiliriz. Bakın yazacağım F bölünsün Q. Yine bakın. F bölünsün Q. Bu sahanın bu noktadaki karakteristikasıdır. Ona biz diyeceğiz bir tane böyle Y harfiyle işaret edeceğiz. Bu bir. İkincisi biz bilirik ki kuvve vektör alkemiyyat yani kuvvenin vektör olmasını ya da salmak lazımdır bu məqamda. Onda Y'de tabii ki vektör olacak. Ve açık aşağı bir şey görürsün. İndi biləcəksiniz Q niyə müsbətdir. Çünkü Q müsbət olsa Y ile F eyni istiqamətdə yönləcək. Biz tərifi daha rasional verə biləcəyik. Baxın, Y bərabərdir F bölünsün Q. Bu sahənin təbii ki xarakteristikasıdır. Ve bunun adına deyirlər elektrik sahəsinin intensivliyi. Elektrik sahəsinin intensivliyi. İntensivliği. Elektrik sahəsinin intensivliği deyirlər. Y bərabərdir F bölünsün Q. İndi. Maraqlı olan nədir? Mən dedi ya bu nöqtədə təsir edən qüvvə bu nöqtədəki xarakteristika ilə müəyyən olunur. Doğrudan da. Əgər biz Y'ni bilsək, bu nöqtədəki Y'ni, yükü bilməklə F'i neyini bilərik, təyin edə bilərik. Onda aydın məsələdir ki, bu nöqtədə əgər F'i təyin etmək üçündürsə Y, onda Y'ye nə deyə bilərik? Y'ye deyə bilərik elektrik sahəsinin qüvvə xarakteristikası. Niyə? Çünki bu nöqtədə təsir edən qüvvəni müəyyənləşdirə bilirik Y. Y məlum olsa o qüvvəni biz tapa bilirik. Deməli o qüvvə xarakteristikasıdır. Buradan yazmaq olar Y elektrik sahəsinin qüvvə xarakteristikası. Bax belə. Elektrik sahəsinin qüvvə xarakteristikasıdır Y. Bəs yaxşı indi Y qüvvə xarakteristikasıdır elektrik sahəsinin. Bəs onda biz Y'ye necə tərif verə bilərik? Fəzanın verilmiş nöqtəsinə gətirilən müsbət sınaq yükünə təsir edən qüvvənin bu yükün miqdarına olan nisbətinə bərabər fiziki kəmiyyətə həmin nöqtədə elektrik sahəsinin intensivliyi deyilir. Bir də təkrar edirəm. Fəzanın verilmiş nöqtəsinə gətirilən müsbət sınaq yükünə təsir edən qüvvənin həmin yükün miqdarına olan nisbətinə bərabər fiziki kəmiyyətə həmin nöqtədə elektrik sahəsinin intensivliyi deyilir. Tərifi verdik. İndi videodan sonra kimsə tərifi qeyd etmək istəsə saxlaya bilər videonu belə deyə də tərifi qeyd edə bilər. Y bərabərdir F bölünsün Q şəklində təyin olunur. Görürsünüz mü? Bu Y'nin tərifidir. İndi açıq-aşkar görünür ki, biz burada dedik F bölü Q, Q'dan asılı deyil. Yəni sınav yükündən asılı deyil. Sınav yükündən asılı deyil. Yəni Y kiçik Q'dan asılı deyil. O həqiqətən də belədir. Niyə? Çünki təsəvvür edin ki, bu yükün iki dəfə böyütsəniz. Yəni bu yük Q yox, iki Q olsa,
Onda bu Q yüküyle bu iki Q arasındaki karşılıklı təsir kuvvəsi de iki dəfə böyük yazacak bu kulon qalın əsasən. İndi bu iki dəfə böyüdü, bu da iki dəfə böyüyübsə ikilər ixtisar getdi, kəsir dəyişmədi. Yəni Y dəyişmədi. Y sınav hükmündən asılı deyil və o sahənin verilmiş nöqtəsində sahənin qüvvə xarakteristikasıdır. Çünki o qüvvəni təyin edir. Bax belə. İndi yeni haqqında danışdıq. Amma indi gəlin onun vahidini təyin edək. Vahidini təyin etmək üçün mən bu ifadəni siləcəm. Buradan təyin edəcəm yeni vahidi. Yeni vahidi. Yeni vahidi olacaq. Qüvvənin vahidi Newton'dur. Yükün vahidi kulon. Oldu Newton böl kulon. İndidən mən bir şey dedim. Məsələ həllində o bizə lazım olacaq bəlkə də. Newton bölünsün kulondan başqa bir vahidi da var yerin. Bir tane V bölünsün metr. Bu V var ha, bu V volt'tu. Volt nedir? Onun hakkında danışacağız. Sadece vahidi değil. Volt bölünsün metre. Şeklinde təyin olunur. Bak böyle. Sonra, demeli indi bəs sual olunur ki, bir Newton bölünsün kulon hansı elektrik sahəsinin intensivliyidir? Biz ona cavab verə bilərik. Baxın, əgər burada yük, nöqtəvi yük, bir kulon olsa, təsir edən qüvvə də bir Newton olsa, onda Y bərabər olacaq modulca bir Newton böl kulon. İndi mən deyirəm, sonra izah da verəcəm. Bir Newton böl kulon, elə biricis, biricis nədir deyəcəyim birazdan, biricis elektrik sahəsinin intensivliyidir ki, bu sahənin istənilən nöqtəsinə gətirilən bir kulon yükə bir Newton qüvvə təsir etsin. Bir de deyirəm, bir Newton böl kulon elə biricis elektrik sahəsinin intensivliyidir ki, bu sahənin istənilən nöqtəsinə gətirilən bir kulon yükə bir Newton qüvvə təsir etsin. Bax belə. Vahidə volt bölünsün metrdir. İndi. Gəlin. Nə eləyək? Baxın. Biz dedik ki, yeni bilsək biz F-i nə eləyə bilərik? Təyin edə bilərik. Gəlin indi F-i təyin eləyək. Elə altından geçeceğim onu. Baxın. Buradan F-i tapsaq F nəyə bərabər olacaq? F bərabər olacaq Q vurulsun Y. Əslində bu formulda çərçiviyə alacağım. Özü də ax, belə bir şəkildə çərçiviyə alıram. Əslində bu formulu bilməklə biz çox şeylərə nail ola bilərik. Bax, təsəvvür edin. Yüklü zərrəciyə təsir edən qüvvəni biz biliriksə, biz həmin qüvvəni yüklü zərrəciyin kütləsinə bölüb tapa bilərik onun təcilini. Əgər onun təcilini biliriksə və hərəkət bərabər təcilli hərəkətdirsə, onda istənilən zamanda biz yüklü zərrəciyin sürətini tapa bilərik. Mexanikadakı formullardan istifadə edərək. İstənilən zaman anında biz yüklü zərrəcin koordinatını təyin edə bilərik. Yəni mexanikanın əsas məsələsini həll edə bilərik. Deməli belə çıxır ki, bunu bilməklə biz çox şeylərə nail ola bilərik. Və məsələlər də təbii ki, eləyəcək buna uyğun. F bərabərdir Q vurulsun Y. Oradan da yeni bilməklə biz F-i təyin edirik. Həmçinin təcilini tapa bilərik, sürəti tapa bilərik və s. İndi gəlin bir şeye, mühüm bir şeye baxaq. Baxın, elektrik sahəsinin intensivliyi vektor ki var, o vektordur. Və onun istiqaməti haqqında bir iki kəlmə deyək. Ha, gələn bu formulu silmiydim. Bir dəqiqə. Qoyut, yerinə yazın bu formulu, çünki bu formul bizə lazım olacaq. F bölünsün Q. Burada isə K vurulsun modulda Q bölünsün R kvadrat. Bax belə. İndi burada bir şey fikir verin. Baxın. Q əgər müsbət olsa, o deməkdir ki, Y vektor müsbət ədədə vurulur. Onda F ilə Y eyni istiqamətdə olacaq. Deməli nə alınır? Baxırıq bu yükə. Bu yükə təsir edən qüvvəni biz istənilən vaxtı çəkə bilərik. Biz bilirik ki, məsələn, vektorun istiqamətini çəkə bilərik. İki müsbət yük bir-birini itələyir. Deməli bu nöqtədə
sahənin xarakteristikası yəni y yönələcək sağa. Buradan gələn qısa olaraq qeyd edir. Əgər Q müsbətdirsə, açıq-aşkar görünür ki, həmin nöqtə xarakteristika F ilə Y, bunu sırf abituriyentlər üçün deyirəm, F ilə Y eyni istiqamətdə yönəlir. Yox, əgər Q mənfidirsə, və sınav üçündən gedir, ha, böyük Q'da yox, kiçik Q, sınav üçündən. F ilə Y əks istiqamətlidir. F ilə Y əks istiqamətlidir. Nə deməkdir bu? Gəlin, nə demək olduğunu nümayiş etdirək. Baxın. Təsəvvür edək ki, Q yükü olsun mənfi yük. Bu yük isə olsun müsbət yük. Düzdür, sınav yük. İndi baxın, bu nöqtədə, məsələn, bu A özündən müəyyən bir məsafədədir. Məsələn, A nöqtəsində mən sahənin xarakteristikası, yəni yeni istiqamətini bilmək istəyirəm. Niyə edəcəm? Baxın, əgər Q yükü ilə müsbət və yüklə mənfi yük arasındakı qarşılıqlı təsir qüvvəsi cazibə xarakterli daxil. Gəlin təsir edən qüvvəni çəkək. Bu mənfi yük, bu müsbət yükü cəzb edir. Özünə deyil. Mən bunu çəkək, bax. Bu oldu F vektor. İndi, biz də demişdik ya, əgər sınav yükü müsbətdirsə, açıq-aşkar gördük ki, ifadədən görünür açıq, F ilə yeyin istiqamətləri. Deməli, onda belə çək ki, sahənin bu nöqtədəki xarakteristikası, bir dəqiqə, aha, buradadır. Baxın, bu nöqtədəki xarakteristikası, yəni Y görüləcək Y istiqamətində, baxın. Bax belə, bu nöqtədəki Y görüləcək, bax belə. Hər söz. Sonra, indi deyək ki, təsəvvür edək ki, baxın, belə A olsun. Fikir verin. İndi, mənfi yüklü yenə. İndi deyərsiniz ki, mənim, siz sınav yükün həmişə müsbət seçəksiniz bəyə. Gəlin, sınav yükün mənfi seçək. Biz demişdik ki, orada yükün olmamasının asılı deyil. Bəyini görəcəksiniz həqiqətən onu, baxın. İndi, iki mənfi yüklüdür və onlar arasındakı qüvvə təbii ki, bilirik ki, elektrostatik itələmədir. Gəlin, onu çəkək. İtələmə qüvvəsi, bu oldu F. Və bu nöqtədə indi sahənin intensivliyin istiqaməti necə biləcək? Yük necədir? Mənfidir. Baxaq, yük mənfi olanda F ilə Y ək istiqamətli olmalıdır. F əgər sağadırsa, Y onda olacaq sola. Gəlin çəkək, baxın. Bax, belə. Görürsünüz? Fikir verirsinizmə? İstəyir yük müsbət olsun, istəyir yük mənfi olsun sınav yükündən söhbət edəm. Y-nin istiqaməti nə eləmir? Dəyişmir. Bax, belə. Görürsünüz, yəni ən azından buradan görünür ki, burada yükün olub-olmamasından aslı deyil. Ona hansı işarəli yükün gətirilməsindən aslı deyil. Sahənin bu nöqtəki xarakteristikası ən azı istiqamətin dəyişmir. İndi deyirsiniz ki, mənim burada bəs müsbət götürsək. Gəlin bir dənə də o hala baxaq. Təsəvvür etsək ki, bu yük olsun müsbət Q yükü və ondan müəyyən bir məsafədə təsəvvür edək ki, elə bura mənfi yük gətirək. Baxın, indi bu yük ilə bu yük arasındakı qarşılıqlı təsir cazibə xarakterlidir. Gəlin, indi cazibə qüvvəsini çəkək. Bu olacaq F. İndi. Əgər kiçik Q mənfidirsə, F ilə Y əks istiqamətli olmalıdır. Deməli, onda biz Y-nin istiqamətini tapa bilərik. F-nin istiqaməti əgər soladırsa, onda Y-nin istiqaməti yönləcək sağa. Bax, belə. Görürsünüz. İndi təsəvvür edin ki, daha mən onu çəkməyəcəm. Bura müsbət yük gətirsəkdir. Onda müsbət yük, müsbət yük itələyəcəkdir, qüvvə yönəldi sağa. Yük müsbət olanda F ilə Y-nin istiqamətli olaraq. Deməli, Y-nin istiqaməti yenə olacaqdır sağa. Deməli, nə alınır buradan açıq-aşkar? Açıq-aşkar alınır ki, müsbət yük üçün, əgər, deməli, yeni istiqaməti, yeni istiqaməti, hətta belə deməli olan,
Böyük Q yükünün işarəsindən asılıdır. Kiçik Q'dan yox. Doğru da. Böyük Q mənfi olanda görürsünüz. Böyük Q mənfi olanda fikir verirsiniz. Y'nin istiqaməti soladır. Ərazi belə deyə hələlik. Böyük Q mənfi olanda. Böyük Q müsbəti olanda isə Y'nin istiqaməti sağadır. Deməli bu böyük Q'dan asılıdır. Böyük Q nədir ki bizdə? Böyük Q sahəni yaradan yük deyilmi? Buradakı sahəni böyük Q yaradır. Böyük Q sahəni yaradan yükdür. Deməli kiçik Q sınaq yüküdür. Böyük Q isə sahəni yaradan yükdür. Gəlin onu qeyd edək. Sahəni yaradan yük. Sahəni yaradan yük. Və o sahə ki, o sahə ikinci yükə təsir göstərir. Yaradan yük. Sahənin mənbəyi yəni. Bax belə. Bu haqda artıq məlumatımız oldu. İndi qəribə bir sual meydana gəlir. Bu yük sahə yaradır və o kiçik Q yükünə təsir göstərir. İndi maraqlısıdır ki, kiçik Q'nun da yarattığı yük böyük Q yükünə təsir göstərir. İndi sual olur, kiçik Q yükünün yarattığı sahə. Kiçik Q yükünün yarattığı saha böyük Q yükünə təsir göstərir. Kiçik Q yükünün yarattığı saha özünə təsir göstərir mi? Bu sualda yük özünə təsir göstərir mi? İndi maraqlı olan nədir? Bu suala cavab vermək olar. Necə? Əksin fərz edərək. Bax, təsəvvür edin ki, kosmosdasınız. Heç nə yox. Boşluq. Bir dənə ora yük gətirirsiniz. Tək bir dənə yük. İndi bir anlığına təsəvvür edin ki, bu yükün ətrafında elektrik sahəsi yaranır. Var. Və həmin o elektrik sahəsi təsəvvür edin ki, bu yükün özünə təsir göstərir. İndi əgər bu yükün özünə təsir göstərsə, deməli bu yükə özünün elektrik sahəsi tərəfindən qüvvə təsir göstərir. Düz deyil? İndi sual olur. O qüvvə, qulaqsız, o qüvvə hansı istiqamətdə yönələcək deyə bilərsiniz mi? Heç kim onu deyə bilməz. Çünki bilinmir niyə görə yük sol hərəkət edəcək, niyə görə aşağı hərəkət edəcək, niyə görə yuxarı hərəkət edəcək. Burada biz onu bilirdik. Çünki buradakı yük, buradakı təsir göstərir, qüvvəli çəkirdik. Bilirdik ki, məsələn, tək təsir edən qüvvə bu F-dirsə, yük sağa təcil olacaq. Amma burada onu deyə bilmirik. Başa düşürsünüz. Deyə bilmirik ki, bu yük hansı səbəbdən sol hərəkət edir, hansı səbəbdən sağ hərəkət edir. Ona görə rasional olaraq nə demək olar? Rasional olaraq demək lazımdır ki, bu yük ətrafında yaranan elektrik sahəsi özünə təsir göstərə bilməz. Bax belə. Çünki ona təsir edən qüvvə hansı istiqamətdə yönəldiyi haqqında heç bir informasiya belə deyək də müəyyənləşdirə bilməyəcək. Demək lazımdır ki, yükün yarattığı sahə özünə təsir göstərmir. Bax belə. İndi F bölünsün Q bizə dedi ki, elektrik sahəsinin intensivliyi nədir? Biz onun tərifini verdik. Gördük ki, sınaq yükündən asılı deyil. Bəs elektrik sahəsinin intensivliyi nədən asılıdır? Məsələn, bu nöqtədə böyük Q yükünün yarattığı elektrik sahəsinin intensivliyi bəs nədən asılıdır? Bax, o sola cavab vermək üçün. Bu bərabərliyin soluna yox, sağına baxmaq lazımdır. Bu bizdə Y deyilmi? Gəlin bunun yerinə Y yazaq. Görək nə olacaq? Bərabərliyin sağ tərəfi bizə cavab verəcək ki, niyə görə Y nədən asılıdır? Baxın. Buna Y yazsaq, Y bərabərdir. Olacaq K vurulsun modulda Q bölünsün R kvadrat. Görürsünüz. K vurulsun modulda Q bölünsün R kvadrat. İndi deməli Y intensivliyi nədən asılıdır? Asılıdır. Bir də bir şey deyim. Buna da nə deyəcəyik? Deyəcəyik nöqtəvi yükün R
Her mesafede yarattığı sahenin, yani elektrik sahasından intensivliği noktavi yükün. Eğer yük noktavi değilse bu formülü tabii ki tatbik etmek olmaz. Yani görürsünüz mü? Kulon kuvvesi noktavi yük olmayan yüklere tatbik etmek olmuyor. Bu formül noktavi yük noktavi olmasa tatbik olunabilir. Görürsünüz mü? Bunlar məhdudlaşdırır formülün istifadəsi. Biz orada tabii ki müəyyən bir üsul tapacağız ama gələcək dərslərdə. KQ bölünsün R kvadratı. Deməli asılıdır o. Sahəni yaradan yükün miqdarından, bir de sahəni yaradan yükdən olan məsafədən. Açıq aşkar görünür ki, məsafənin, məsələn, məsafə iki dəfə artsa, məsələn, burada məsafə R idi, indi bu, biz R idi iki dəfə böyüdürük, olur məsafə da 2 yer. Məsafə iki dəfə artsa, sahənin intensivliyi 4 dəfə azalır. Bunu açıq aşkar görürük, bunu mənsiz de artıq görə bilirsiniz. Ama burada bir şeye fikir verin. Baxın. Məsələn, bu yükün olduğu nöqtədə sahənin intensivliyinin müəyyən bir qiyməti var. Və o qiymət zamandan asılı olaraq dəyişmir. Zamandan asılı, zamanın bütün anlarında buradaki Y, yəni bu yükü yaratdıq buradaki Y dəyişmir onun qiyməti. Əgər məsələn buradan uzaqlaşsaq gəlsək məsələn deyək ki bax bura, onda bu nöqtədə Y azaldı, yəni buradakından azdı, amma bu nöqtədəki Y-nin də qiyməti zaman keçdikcə dəyişmir. Bu nöqtədəki qiymətin Y-nin qiyməti zaman keçdikcə dəyişmir. Yəni başqa sözlə desək Y-nin qiyməti bu halda yalnız R-dən asılı olaraq dəyişir. Bu, ona görə də elektrostatik sahə stasionar sahədir. Belə sahələrə stasionar sahələr deyilir. Yəni stasionar sahə nə deməkdir? Yəni sahənin verilmiş nöqtəsində sahənin xarakteristikasının qiyməti zamandan asılı olaraq dəyişmir. Yalnız məsafədən asılı olaraq dəyişir. Doğru da uzaqlaşdıqca sahə deyək ki azalır. İntensivliyinə söhbət gedir. Yaxınlaşanda isə intensivliyi artır. Yəni məsafədən asılı olaraq dəyişir. Yəni biz nə deyə bilərik? Y R-dən asılıdır yalnız burada. Belə sahə deyirlər stasionar sahə. Stasionar sahə deyirlər. Yalnız R-dən asılıdır. Zamanın bütün anları üçün bu nöqtədəki sahənin qiyməti sabitdir. Y R-dən asılıdır. Belə sahə deyirlər stasionar sahə. İndi baxın. Biz məsələni qoyanda biraz sadə qoymuşduq burada. Necə? Bir dənə yükü idi. O yükün elə bil ki, biz bu nöqtədə yaratdığı sahənin intensivliyini tapdıq. Nöqtə bir yükün yaratdığı sahənin intensivliyini tapdıq. İndi birdən bu yük, burada bir dənə yükdür. Bəlkə bir neçə yük olsa bəs, da ki, fəzada yüklər müəyyən bir sıxlıqla paylanıb, həmin yüklərin fəzanın məsələn müəyyən bir M nöqtəsində yaratdığı yekun sahəni görəsən necəsə tapmaq olar mı? Gəlin indi bu məsələ ilə məşğul olaq. Mən buranı silirəm. Sadəlik üçün əvvəl təsəvvür edək ki, iki yük var. Zada, baxın. Birinci yük olsun, məsələn, müsbət Q1 yükü. O birisi yük isə olsun, məsələn, bu yük, mənfi Q2 yükü. İki dənə yükdür bizdə fəzada. Təbii ki, onlar hər biri öz ətrafında elektrik sahəsi yaranır. Maraqlısıdır ki, təbiət elə qurulub ki, bu yüklərin yaratdığı sahələr bir-birinə mani olmur. Bu yüklərin yaratdığı sahələr bir-birinə mani olmur. Biz bu nəyə bənzəyir? Məsələn, yer ayla da qarşılıqlı təsirdədir, günəşlə də.
Ama bu qarşılıqlı təsirlər bir-birindən mani olmur. Bu qarşılıqlı təsirlər bir-birindən mani olmur. Yəni ki, ayın yerin olduğu nöqtədə yaratdığı qravitasiya sahəsi, günəşin yerin olduğu nöqtədə yaratdığı qravitasiya sahəsində mani olmur, belə deyilir. Təbiət belə qurulub. İndi baxın. Ha, indi görə nə etmək olar? Onda əgər onlar bir-birinə mani olmurlarsa, onda məsələn fəzanın müəyyən bir M nöqtəsi götürək. M nöqtəsində bu iki yükü yaratdığı sahənin intensivliyini tapmaq istəyirəm. Onda biz ne eləməliyik? Əvvəl intensivlik vektorlarının istiqamətini çəkməliyik bu nöqtədə. Necə eləyəcək? Müsbət yükdə gördünüz necə idi. Ondan ötürü müəllimliyi müəyyənləşdirmək üçün belə eləyə bilərik. Bir dənə yük gətiririk. Bura müsbət Q yükü gətirdik. Onda bu Q1 yükü bu müsbət yükü itələyəcək. Bu müsbət olduğu üçün dedik ki, qüvvə ilə eyni istiqamətdə yönələcək. Ona görə bu nöqtədə bu yükün yaratdığı intensivlik vektora yönələcək bu istiqamətdə. Mən onu çəkirəm. Baxın. Çəkdim. Mən onun modulunu ixtiyari seçirəm. Çünki ondan ötürü bizə Q və bu məsafə lazımdır. Y1. İndi baxıram burada. Burada yenə bir dənə müsbət Q yükü gətirirəm. Mənfi Q yükü ilə bu müsbət Q yükü bir-birini cəzb eləyir. Deməli bu Q yükünə təsir edən qüvvə yönəlir bu istiqamətdə. Yük müsbət olduğu üçün bu nöqtədə elektrik sahəsinin intensivliyi də yenə bu istiqamətdə yönələcək. Təkrar, yəni bayaq etdiyimi bir dəfə təkrar etdim. Of belə. Deyəcək Y2. Öyle söz. İndi. Təsir edən elektrik sahəsində yüklü zərrəciyə təsir edən qüvvəni biz təyin etmişdik. O belə idi. Baxın, Q vurulsun Y. Bayağı bu vaxtda danışdım. İndi bu bizə lazım olacaq. Ona görə bu formulu yazıram. Baxın. İndi belə edik. Y'lərin istiqamətini çəkdik. İndi baxın. Biz təsəvvür edək ki, bu M nöqtəsinə bir klon Q, yəni bir klon olmaqla Q bərabərdir. Müsbət bir. Bax, belə özüm qəsdən yazıram ki, başa düşürsün. Bir klon yük gətiririk. Baxın bura. Əgər biz bura bir klon yük gətirsək, elə deyək, bir klon. Burada yazıram, bir klon yük gətirsək, onda açıq-aşkar görünür ki, əgər Q müsbət olsa, F nə müsbət bir olsa, F nə qiymətcə də üst-üstə düşəcək, istiqamətcə də üst-üstə düşəcək. Bu o deməkdir ki, bu Y1 ədədi qiymətcə F1-ə bərabər olacaq. Y2 isə ədədi qiymətcə F2-yə bərabər olacaq və istiqamətdə onlara eyni istiqamətdə olacaq. İndi bu nöqtəyə sanki elə bir iki qüvvə təsir edir. Biri F1, biri F2. Biz həmin qüvvələrin əvəzləyicisini necə tapırdıq? Ondan ötürü onlara həndəsi olaraq toplayırdıq. Elə deyil. Eynilə F-lərin yerinə də Y-lər yazsaz, burada yaza bilərik axı artıq. Çünki Q müsbət bir klondur. Onda deməli biz Y-ləri də eləyə bilərik. Həndəsi olaraq cəmləyə bilərik. Gəlin indi onu edək, baxın. Paraleloqram quracaq təbii ki. Qurmaq üçün buradan paralel aparıram Y2-yə. Y2-dən də paralel aparıram Y1-ə. İndi yekun vektoru çəkirəm. Baxın. Bu olacaq Y. Onda nə yazmaq olar? İndi bu deyiləri gəlin ümumiləşdirək. Y vektor bərabər oldu. Y1 üstə görə yazmalıydıq Y2 vektor yanı, elə deyil. Y vektor bərabərdir yazmalıydıq Y1 plus Y2 yazmalıydıq. İndi, baxın, amma burada məsələn üçüncü yük olsaydı, Q3 olsaydı, bir də bu üzərinə gələcəkdi Y3. Dördüncü olsaydı Y4. Ona görə gəlin umumlu formada yazan Y3. Məsələ əlində konkret hallara tətbiq edir. Üstə gələk və s.
Üstüne gələ YM. Bax belə. Deməli, nə alırıq? Alırıq ki, bir neçə yükün fəzanın müəyyən bir nöqtəsində yaratdığı elektrik sahəsinin intensivliyi ayrı-ayrı yüklərin həmin nöqtədə yaratdıqları intensivliklərin həmin nöqtədə yaratdıqları sahələrin intensivliklərinin həndəsi cəminə bərabərdir. Bir də təkrar edirəm. Bir neçə yükün fəzanın istənilən nöqtəsində, müəyyən bir M nöqtəsində yaratdığı yekun sahənin intensivliyi ayrı-ayrı yüklərin həmin nöqtədə yaratdıqları sahələrin intensivliklərinin həndəsi cəminə bərabərdir. Bax, bu prinsipə deyirlər sahələrin superpozisiya prinsipi deyirlər. Superpozisiya bu sözün tərcüməsi toplanma deməkdir. Sahələr toplanır özdə həndəs olaraq. Deməli nə yazmaq olar burada? Sahələrin superpozisiya superpozisiya prinsipi sahələrin superpozisiya prinsipi deyəcəyik biz bunu. Y vektor bərabərdir Y1 vektor, Y2 vektor, Y3 vektor, üstə gələk YN vektor. Sahələrin superpozisiya prinsipi deyəcəyik. Sonra İndi bu superpozisiya prinsipindən biz istifadə edə bilərik. Hansı məsələlərdə? Mənlərə deyirik, sonra konkret biz məsələlərə də baxacaq bu haqda. Təsəvvür edək ki, belə bir çubuqdur. Çubuq, məsələn, ebanit çubuğu fərz edək, elədirmi? Tutaq ki, ebanit çubuğu yüklənib. Təsəvvür edək ki, biz ebanit çubuğun mənfi şarəli elektrik yükü ilə yüklənmişik. Mənfi şarəli elektrik yükləyə yükləmişdik. İndi məsələn, müəyyən bir M nöqtəsində ebanit çubuğunun yaratdığı sahənin intensivliyi tapmaq istəyirəm. Təbii ki, elektrostatik sahə yaradır bu ebanit çubuğu burada. Bu intensivliyi tapmaq istəyirəm. Maraqlı odur ki, mən buradan yazıram bir də nümayiş üçün. Y bərabərdir. K, dediyiniz oldu, vurulsun modulda Q bölünsün R kvadrat. Bu formulu birbaşa bura tətbiq edə bilmərəm mən. Niyə görə? Çünki bu yük nöqtəvi yük deyil axı. Mən bayaq dedim ki, bu nöqtəvi yük üçün ancaq doğrudur bu formul. Deməli, mən birbaşa tapa bilmərəm bu nöqtədəki sahəni bu yolla. Ona ötürü nə etmək lazımdır? Ona ötürü prinsip belədir. Mən bax bu ebanit çubuğu çox balaca, bax belə hissələrə bölə bilərəm. Çox kiçik, o qədər kiçik ki, onların ölçüsü məsələn bu məsafə ilə müqayisədə necə deyərlər? Ya da ki, çubuğun ölçüsü ilə müqayisədə çox kiçik olsun. Yəni elə edim ki, mən bunlara nöqtəvi yük kimi baxa bilim. Onda bunların biri məsələn ayrıla baxın. Bu yükə məsələn tutaq ki, bu nöqtəvi yükə deyirəm mən tutaq ki, delta QI məsələn. Balaca bir yükdür o, çox kiçiksə, nə qədər kiçik hissəyə bölsəm, o qədər məsələ daha dəqiq olacaq. Mən bunu böyük hissələrə bölə bilmərəm. Çünki böyük hissələrin ölçüsü nəzərə alınacaq artıq, onda bu formul işləməyəcək axı. Modulda QI. Ondan sonra modulda QI-dən M arasındakı məsafə ki var, ona deyəcəyik biz RI. İndi modulda QI mənfi yükdür. Mənfi yük bura gətirirsəz, onda bu nöqtədə elektrik sahəsinin intensivliyi, artıq biz bilirik, modulda Q-nin yaratdığı elektrik sahəsinin intensivliyi yönəlcə bu istiqamətdə. Buna biz deyəcəyik delta YI elementar sahə yəni. Onda, deməli biz nə edəcəyik? Baxın, delta YI, delta YI olacaq, düzdür mü? Baxın. Bu delta YI-ni artıq biz tapa bilərik. Hansı formula istifadə edə bilərik? Yuxarıdakı formula. Yaza bilərik ki, delta YI bərabərdir K vurulsun modulda delta QI bölünsün RI-nin kvadratı.
Bu delta Q için bu formül öz gücünde kalır. Bu formül değişmeyecek. İndi burada dedi ki delta Q ile çoxdur. Yani sonsuz saydadır. Biz elə demək ki sonsuz sayda olsun ola. Onda deməli biz delta Y'ni bildik, bilin. Sonra bu hər bir delta Q'nin burada yarattığı sahəni yazıp onları həndəsi olarak toplasaq, yani superpozisiya prinsipine göre toplasaq, onda çubuğun bu nöqtə yarattığı sahəni tapa biləcəyik təbii ki. Onda yekun sahəni sanki biz necə yazacağız? Yazıq belə. Y vektör bərabərdir. Cəm. Mən burada heç nə yazmayacağım. Çünkü bu sonsuz cəmdir. Delta Y'ler. İ'ler üzere yazardı. İ'ler üzere delta y'ler. Superpozisiya prinsipi. Bax, ben buna tətbiq edə bilərəm. Balaca hissələrə bölürəm. Delta y'ler. İndi dediğim gibi, məsələnin həlli o zaman çox dəqiq olur ki, bu nöqtəvi yük kimi baxa bilərik buna biz. Onda biz bu şəkildə yaza bilərik. Amma əgər biz sonsuz sayda həddən ibarət, sonsuz sayda həddən ibarət, sonsuz kiçik hədd, belə deyək, sonsuz kiçik hədlərdən ibarət, sonsuz cəmdən danışırıqsa, sonsuz kiçik hədlərdən ibarət, sonsuz cəmdən danışırıqsa, deməli faktiki olaraq biz inteqraldan danışırıq. Mən müəyyən inteqrala müəyyən vaxt həsr eləmişdim və oradan siz açıq-aşkar görmüşdünüz ki, əgər sonsuz kiçik hədlərdən ibarət sonsuz cəmi tapmaq istəyirsə, biz faktiki olaraq inteqralı hesablamalıyıq. Amma bəzi məsələlər var ki, o məsələlərdə inteqralsız da keçinmək olar. Bu məsələlər hansılardır? Sizi biraz intizarda saxlayacağım. Hər şey demək istəmirəm birbaşa. Elə məsələlər var ki, orada inteqralsız da keçinmək olar. Bir kəlmə deyim ki, əgər yük simmetrik paylanarsa cisimdə, onda inteqralsız da bu məsələni həll eləmək mümkündür. Yox, əgər simmetrik paylanmırsa, onda inteqral mütləq lazım olacaq. Bax belə. Yəni bu məsələnin həllini bu cür həll etmək olar prinsipcə. İndi baxın. Gəlin də belə eləyək. Təklikdə bir dənə müsbət Q yükü götürək. Baxın. İndi bu yükün yaxınlığında 3 tane nöqtələr götürəcəm belə deyim. Bir olsun burada. Bir olsun burada. Bir olsun bax burada. 3 tane nöqtə götürürəm. Biraz mürəkkəbləşdirməmək üçün şəkli baxın. Onda baxın. Bu müsbət Q yükü bu nöqtədə də yaratdığı bu nöqtədə saha yaradır. Burada da, burada da elə deyil. Gəlin indi onların intensivliklərini çəkək. Bu nöqtə yaratdığı sahənin intensivliyi vektorunu çəkək. Bu nöqtəkində, bu nöqtəkində. Onda baxın. Müsbət yükə intensivliyi vektoru artıq biz bildik. Gəlin onu ənənə pozmayaq. Yaşıl rənglə ifadə eləyək. Burada sahənin intensivliyi böyüdü. Burada getdikcə kiçilir. Burada daha da kiçilir. Herhalde de gökdüğü de deseli böyle kiçilir. Eyniyle mesela tutar ki burada da götürebilirdiniz. Burada da burada da belə. Düz deyil. İndi baxın. Yerin istiqamətini çəkirəm. Bunu çox çox ki biz bir dəfə eləyəcəyik ona görə. Baxın. Yerin istiqaməti, yerin qiyməti getdiyi zaman azalır təbii ki. Eynən burada da. Burada da. Burada da.
Aynen buldum. Gəlin razılaşaq ki, elektrik sahəsi bu yolla təsvir etmək, grafiki təsvir etmək, yəni çox əlverişsizdir. Görün, baxın, göz necə şəkil mürəkkəb alır. Hətta eyni şey biz mənfi yüksü deyə bilərdik. Çox mürəkkəb alır şəkil, görürsünüzmü? Çox narahat alınır. Onun üçün müəyyən bir yol fikirləşiblər ki, elektrik sahəsi grafiki necə təsvir etmək olar. O nədir? Ondan ötürü elektrik sahəsinin qüvvə xətləri anlayışı daxil edilir. Nədir elektrik sahəsinin qüvvə xətləri? Elektrik sahəsinin qüvvə xətləri fəzada çəkilən elə xətlərə deyilir ki, onların istənilən nöqtəsindən çəkilən toxunanın istiqaməti belə də istənilən nöqtəsində bu xəttə çəkilən, daha doğrusu bu xəttə çəkilən toxunanın istiqaməti həmin nöqtədə elektrik sahəsinin intensivi vektorun istiqaməti ilə üst-üstə düşsün. Bir də təkrar edirəm. Elektrik sahəsinin qüvvə xətləri fəzada çəkilən elə xətlərə deyilir ki, onların istənilən nöqtəsində bu xəttə çəkilən toxunanın istiqaməti həmin nöqtədə elektrik sahəsinin intensivi vektorun istiqaməti ilə üst-üstə düşür. Təbii ki, ekran qarşısındakılar ümumiyyətlə çox güman ki, başa düşmədilər ki, vəbşətə burada söhbət nədən gedir hələ. İndi başa salıram, baxın. Deməli, belə. Yenə təklikdə götürülmüş müsbət yükə baxaq, baxın. İndi bax, təsəvvür edin, fikir verin. Biz burada 3 dənə nöqtədə sahənin intensivi vektorunu çəkmişik, düz deyil. İndi təsəvvür edin ki, bu nöqtələr axı çox, burada hər bir nöqtədə bu yanar və sahənin qiyməti kəsilməz dəyişir, elə deyil. Hər bir nöqtədə sahənin intensivi vektorun istiqamətini çəksək, hamısı eyni istiqamət yönləcəkmi? Sadəcə olaraq modulları bir-birindən fərqləcək. Deməli, biz belə elə bilərik. O nöqtələr sanki eləm ki, bir-birinə tiksək o nöqtələri, o artıq olacaq düz xətlər. Amma sadəcə, orada müəyyən bir istiqamət olacaq. Yəni, biz bütün bunları belə əvəz edə bilərikmi? Baxın. Mən yine hamısını çəkən deyirəm, burada çoxdur, baxın. Yəni, belə yedə. Belə edə bilərik mi? Baxın da, məsələn, düz xətti çəkdik, təbii ki, müəmmür istiqamətdə qoyacaq, baxın. Görürsünüz. İndi, məsələn, müəyyən bir nöqtədə, tutaq ki, məsələn, bu nöqtədə elektrik sahəsinin intensivi vektor istiqamətini çəkmək istəyirsinizsə, bu nöqtədə bu xəttə toxunan çəkəcəksiniz. Aydın, məsələn, düz xəttə toxunan həmin düz xəttini üst-üstə düşür, baxın. Olacaq, baxın. Yəni, sizə orada biraz sabir, yəni uzun çəkəyəm. Belə. Bu nöqtədəki sahə olacaq Y, məsələn, 1. İndi tutaq ki, siz istəyirsiniz ki, bu nöqtədəki sahənin istiqamətini çəkəsiniz. Eynən bu nöqtədə bu xəttə toxunan çəkmək lazımdır. Bax, Y, məsələn, 2. Görürsünüz? Bax, elektrik sahəsinin qüvvə xəttləri baxın budur. Elektrik sahəsinin qüvvə xəttləri elektrik sahəsində çəkilər. Elə xətlərə deyilir ki, onların istənilən nöqtəsində bu xətlərə çəkilən toxunan istiqaməti həmin nöqtədə sahənin intensivi vektorun istiqamətlə üst-üstə düşür. Yəni, bu çox narahat bir şey çəkmək, əvəzindən bunu çəkmək lazımdır. Və
Yani bu da göstərir ki, sahənin qiyməti təbii kəsilməz dəyişəndə sözsüz. İndi, mənfi yüksün bəs necə eləyə bilərik bunu? Gəlin, təklikdə götürmüş mənfi yükə baxaq. Orada isə təbii ki, əgər bu yükün yerində mənfi yük olsaydı, mənfi yük olsaydı, onda bura yük gətirirsək, yerin istiqaməti biz bilirik də hansı istiqamətdə olacaqdı, baxın. Onda, görürsünüz. İndi belə. Görürsünüz. Elektrik sahəsini təsvir edirik. Görürsünüz. İndi siz, məsələn, bu nöqtədə intensivli vektor istiqamətini çəkmək istəyirsinizsə, bu yükü yaratdığı sahəni intensivli vektor istiqamətini çəkmək istəyirsinizsə, həmin nöqtədə bu xəttə bir toxuma çəkəcəyiz. Toxumun onun üstü ölçəcək. Bu olacaq Y1. Əgər siz ki, məsələn, tutaq ki, bu nöqtədə çəkəsiniz, baxın, bu nöqtədə əvvəl qeyd edirəm. Onda yenə toxuma çəkəcəksiniz, sadəcə xəttin üstə düşməlidir. Çünki toxunan düz xəttə toxunan ya düz xəttdən üst üstə düşür. Bu olacaq Y2. Ox belə. Bu elektrik sahəsinin qüvvə xəttləri adlanır. Bax bu. Elektrik sahəsinin qüvvə xəttləri. İndi baxın. Elektrik sahəsinin qüvvə xəttlərinin belə deyək də mühüm xassələri var. Gəlin o xassələrlə tanış olaq. Mən yuxarıdakı şəkili siləcəm, aşağıdakı hələ silmirəm. Çünki aşağıdakı şəkil indi bizə lazım olacaq. Elektrik sahəsini qüvvə xətlərini xassələri. Birinci. Baxın. Açıq-aşkar bu şəkildə nə görünür? Fikir verin. Elektrik sahəsinin qüvvə xətləri müsbət yükdə başlayır, mənfi yükdə isə qurtarır. Görürsünüz, sanki elə buradan çıxır ona daxil olur. Baxın, buradan çıxır ona daxil olur. Elektrik sahəsinin qüvvə xətləri müsbət yükdə başlayır, mənfi yükdə isə qurtarır. Bax, birinci əsas xassə bax budur. Deməli belə, elektrik sahəsinin qüvvə xətləri müsbət yükdə başlayıb, mənfi yükdə qurtarır. İkinci, yazanlar, konspektləşdirənlər bir-bir qeyd edə bilərlər sözdə. Baxın indi, siz, burada indi bir şey eləyəcəm, baxın. Siz bu hissəyə fikir verin. Bir də fikir verin, bax bu hissəyə. Fikir verin, bu hissədə qüvvə xətləri çox sıxdır, görürsünüz mü? Sıxdır. Burada isə qüvvə xətləri seyrəkdir. Elektrik sahəsinin qüvvə xətlərinin sıx olduğu hissələrdə sahənin intensivliyi böyük. Həqiqətən də, yükə yaxın olan hissədə R kiçik olduğu üçün sahənin intensivliyi böyükdür. Seyrək olduğu hissələrdə isə sahənin intensivliyi kiçikdir. Elektrik sahəsinin, bir də təkcə edirəm, qüvvə xətləri sıx olduğu, bax, bura sıxdır, görürsünüz, necə sıxlıq var burada. Sıx olduğu hissələrdə sahənin intensivliyi böyük, seyrək olduğu hissələrdə isə sahənin intensivliyi kiçikdir.
Deməli biz qüvvə xətlərinə baxıb hansı nöqtədə sahilin böyük və yaxud da kiçik olduğunu təyin edə bilərik. Burada sahil tezliyi böyükdür, burada seyrək olduğu kiçikdir. Üçüncü. Ah, bir dəqiqə. Üçüncü. Elektrik sahəsinin qüvvə xətləri kəsişə bilməz. Necə yəni kəsişə bilməz? Məsələn, tutaq ki, mən deyim də, tutaq kəsişmə necə? Tutaq ki, bu yəni elektrik sahəsi qüvvə xətlərindən biri, bu da digəri. Bu yəni ola bilməz belə bir şey ki, bir-biri ilə kəsişsin. Hamınıza maraqlıdır, təbii ki. Niyə? Niyə bu xətlər bir-biri ilə kəsişə bilməz fəzada? Çünki, mən sizə dedim ki, bu halda haqda danışdım, dedim ki, sahə stasiyonardır, elədir mi? Hal-hazırda bu halda, nöqtəvi, elektrostatik sahə halında. Bu nöqtədə sahənin müəyyən bir qiyməti var, elədir mi? Müəyyən bir dənə qiyməti var bu nöqtədə. Biz dedik ki, bu nöqtədə sahənin intensivliyi vektorun istiqamətini tapmaq üçün, sahənin intensivliyi vektorun istiqamətini tapmaq üçün, bu nöqtədə qüvvə xəttinə toxunan çəkmək lazımdır, elə deyil. Gidin fikir verin. Burada vəziyyətə baxın. Fikir verin. Burada gəldi, kəsişdi, bu nöqtədə toxunan çəkdik. Oldu, bax bu. Bu olsun birinci xətt. Bu olsun ikinci xətt. Bu oldu Y1. İndi bu nöqtəyə uyğun da bir toxunan, bu xəttə də uyğun bir toxunan çəkmək olaraq buradan. Bu nöqtədə sahənin tezi bilməyən bir qiyməti var. Y2. Deməli, belə çıxır ki, bu nöqtəyə belə çıxır. Sahənin intensivliyinin bir dənə, yox, iki dənə qiyməti qarşıya qoyulur. Belə bir şey ola bilməz axı, bayaq mən dedim. Dedim ki, bu nöqtədə sahənin intensivliyinin müəyyən bir qiyməti olmalıdır. Orada iki qiymət uyğun gələ bilməz ona. Ona qədər, bu, deməli, əgər iki qiymət ola bilməzsə, deməli, belə bir nöqtə ola bilməz. Əgər belə bir nöqtə ola bilməzsə, deməli, onlar kəsişə bilməzlər. Kəsişsələr, onda belə çıxacaq ki, elə bir fəzada müəyyən bir yüklər sistemi var. O müəyyən bir nöqtədə sahəni tapmışıq və həmin nöqtədə sahənin intensivinin iki qiyməti var. Elə şey ola bilməz axı. Orada bir dənə qiyməti olmalıdır. Deməli, belə çıxır ki, bu nöqtələr, bu xətlər bir-biri ilə kəsişə bilməz. Sahə intensivi xətləri bir-biri ilə kəsişə bilmir. İndi görəsən, biz dedik ki, xətlərin sıx olduğu yerdə intensivlik böyüdür. Xətlərin seyrək olduğu yerdə intensivlik kiçikdir. Görəsən, elə bir sahə fikirləşmək olarmı ki, orada xətlərin sıxlığı hər yerdə eyni olsun. Xətlərin sıxlığı hər yerdə eyni olsun. Təbii ki, istiqaməti də xətlərin eyni olsun. Həm istiqaməti eyni olsun xətlərin, həm də xətlərin sıxlığı eyni olsun. Bu necə təsəvvür eləmək olar? Mənə çəkməyə çalışaq. Baxın. Elə elektrik sahəsi xətləri çəkirəm ki, xətlərin istiqaməti deyilidir, sıxlığı deyilidir. Fikir verin. Görürsünüz? Sıxlığı deyilidir, istiqamət deyilidir. İstənilən nöqtədə sahənin intensivliyi vektoru Y-dir. Bu nöqtədə sahənin intensiv vektoru Y-dir. Bu nöqtədə sahənin intensiv vektoru Y-dir. Bu nöqtədə sahənin intensiv vektoru Y-dir. Deməli, bu elə bir sahədir ki, sahənin bütün nöqtlərində xətlərin sıxlığı deyildir, yəni ki, intensivliyi modulu deyildir, istiqaməti deyildir. Yəni, necə deyərlər, belə sahə üçün Y vektor konstantadır. Həm qiymətsə, həm istiqamətsə, belə sahənin xüsusi adı var. Bayaq mən onun adını çəkmişdim, belə sahə, özə demişdim ki, deyəcəm, artıq məqamdır. Belə sahənin adı deyirlər, biricins elektrik sahəsi deyirlər. Deməli, burada yazıram, biricins, ruslar deyirlər, adnarodnaya elektriçkaya poliya, yəni biricins elektrik sahəsi. Elektrik sahəsi, bir cins. Bütün nöqtlərdə intensivliyin qiyməti və istiqaməti eyni olan sahələrə
biriciz elektrik sayesinde değildir. Artık demeler nereye gelir? Burada eğer eyni bir yükü isteyeceğiz bu noktaya getirerek, buraya getirerek, buraya getirerek, her aparır, saparır, ona eyni kuvvet təsir edecek. Yük eyni, y eyni, eyni kuvvet təsir edecek. Ona göre bir Newton bölünsün kulunun ne olduğunu müəyyənləşdirəndə həmişə biricis elektrik sahəsində danışırlar. Çünkü o istənilən nöqtəsinə gətirirsən yükü və ona bir Newton kuvvet təsir edirsə, yəni bir kulon yük gətirirsən, məsələn bura, əgər buna təsir edən qüvvə 1 Newtondursa, deməli elektrik sahəsinin intensivliyi 1 Newton böl kulon və yaxud da 1 volt böl metrdir. Bax belə. İndi biz təklikdə götürülən yüklərin elektrik sahəsinin xətlərini çəkdik. Bəs birdən iki yük götürsək, məsələn edək ki, qiymətsə bərabər olsun o yüklər. Qiymətsə bərabər olsun. Qiymətsə bərabər olsun, işarəcə isə əks olsun. Baxın. O müsbət yük və mənfi yük. Baxın idi. Bu yükə deyirik Q. Bu yükə deyirik Q. Artıq ikisi de Q deyirik. Çünki burada işarə bilirik de artıq. O Q deyirsə bu oldu mənfi Q. Belə yazaq. İndi. Biz iki yükü birden elektrik sahəsinin xətlərini çəkmək istəyirik. Neyləyəcəyik? Bunlar arasındakı məsafəni bax, bu məsafə budur. İndi mən bu məsafənin düz ortasında, yəni bu parçanın düz ortasında bu parçaya perpendikulyar olmaqla qırıq-qırıq xətt çəkəcəm. Baxın. Görün. Onu fərqləri yox. Elə qara ilə göstərək sonra başqalarının fərqləyinə göstərək. Bu düz ortadır, baxın bu. Hətta bunu həndəsi qurbayla da etmiyorlar. Baxın belə. İndi. Bu məsafələr eynidir. Gəlin məsafələrin içində de R deyib. Bu olsun R, bu olsun R. Yüklər də bərabərdir. Formulu yadımıza salaq. Siz isə gəlin sınav yükü ilə çaşdırmasın deyə mən bunları böyük Q-dan işarə edeyim. Olsun böyük Q, bunlar çaşdırmasın sizi. Baxın, onda Y bərabərdir. Məsələn, bu yükün bu nöqtədə yarattığı elektrik sahəsinin intensivliyi necə təyin olacaq nöqtə yükün? K vurulsun modul Q bölünsün R kvadrat. Düz deyil. İndi baxın. Yüklər modulca eynidir. Məsafələr eynidir. Deməli, bunların hər ikisi modulca eyni sahə yaradır bu nöqtədə. Gəlin onları çəkək. Baxın. Mən belə çəkəcəm. Fikir verin. Biri bax bu. Bu yükü yarattığı. Çünki bu müsbət yük olduğu üçün müsbət yükdən sahənin intensivliyi xətti çıxır axı. Mənfi yük isə daxil olur. Eynən bunun ucundan da. Əslində buradan çəkmək lazım idi. Amma mən elə ki vektoru götürdürəm ona. Baxın. Bax belə. Bax bu. Böyük Q-ya aiddir. Bu da kiçik Q-ya, mənfi Q-ya aiddir. Onda yekun sahə hansı istiqamətdə yönələcək? Gəlin yekun sahə istiqamətini çəkək. Yekun sahə istiqaməti orada baxın. Bax belə. İndi gəlin bu nöqtədən biraz yuxarı qalxaq. Məsələn gələk bu nöqtəyə. İndi görürsünüz. Burada alındı bərabər yanlı, düz bucaqlı, bərabər yanlı üç bucaqlıdır. Fikir verin. Eğer bu ortaqdırsa, bu bərabər yanlıdır. Yəni bu məsafələr eynidir. İndi məsafə eynidirsə, yüklər eynidirsə, onda bu formula nəzər salsaq, bunların hər ikisinin bu nöqtədə yaratdığı sahə eyni olacaq.
Gəlin çəkək, müsbət yükdən çıxır sahə. Çıxdı. Mənfi yükə daxil olur. Daxil oldu. Və indi yekun sahələ tapa bilərik biz paralelogram qaydasına görə təbii ki. Superpozisiya prinsipinə əsasən. Yekun sahə istiqaməti çəkək. Yekun sahə istiqaməti olacaq. İndi təsəvvür edək ki, bu yükə çox yaxınıq indi. Baxın, bax buradayıq. Və sonda onda bu yükdən olan məsafə gəlisi biraz yuxarıda götürək, baxın burada. Bu yükdən olan məsafə kiçikdir, L2 bu yükdən. Deməli, burada yaralan sahə böyük Q yükünün yaratdığı sahənin qiyməti daha böyük olacaq. L2 bu yükün yaratdığı sahənin qiyməti. Onda biz çəkə bilərik, baxın. Bu yükün yaratdığı sahə kifayət qədər böyük olacaq. Uzun bir vektor çəkirəm. Sonra bəs bu birisi, baxın. Bu birisinin yaratdığı sahənin qiyməti də çox kiçik olacaq. O budur. İndi mən paralelogram qaydasına görə, gəlin bunu biraz səliqəli çəkək. Belə. İndi paralelogram qaydasına görə bu iki vektoru toplaya bilərəm və toplayacağam da. Belə. İndi bir küb vektoru da çəkirəm. Düzdür? Biz dedik ki, qüvvə xətlərinin istənilən nöqtəsində çəkilən toxulan istiqaməti həmin nöqtədə sahənin intensivlik vektoru istiqaməti ilə üst-üstə düşməlidir. Onda biz artıq elə bir toxulan xət keçirdə bilərik ki, hər iki halda bu toxula, elə bir qüvvə xətti keçirdə bilərik ki, hər iki halda bax bu göy vektorlar necə deyərlər, yekun vektorlar, o xəttə toxulan olsun. Və onu biz eləyəcəyik. Mən istəyirəm onu, elə qara rəylə eləyim, baxın. Görürsünüz? Gələrim, bu da toxulandı bu xəttə, bu da. Gələrsiniz. Və istiqamətdə belə olmalıdır da, sözsüz, və xətlərin tərəfinə görə. İndi artıq biz bu şəkilə baxıb digər xətlərinə qura bilərik özümüz. Görürsünüz. Mən görürsünüz, oradan çıxır, gəldi bu tərəfə daxil olacaq. Görürsünüz, qalx belə. Hər şey qaydasında. İndi. İndi. Gəlin, bu ortadakı da çəkək, təbii ki, ortadakı da var. Bax, belə. Sonra biri də burada çəkək. Belə söz. Elektrik sahəsinin qüvvə xətləri müsbət yükdə başlayır və mənfi yükdə qurtarır. Görürsünüz, burada daha əyali görülür hər şey. Bax, belə. Hər şey qaydasında. Yəni ki, iki yük götürdük. Hansı ki, qiymətcə bərabər, işarəcə əks, onu elektrik sahəsində çəkdik. Maraq olan bilirsiniz nədir? Əgər iki yük qiymətcə bərabərdirsə, istiqamətcə əksdirsə və bir-birlə bağlı yüklərdirsə, belə sistemin adına deyirlər elektrik dipolu, dipol, elektrik dipolu, dipol, elektrik dipolu deyirlər belə sistemlarda. Demə biz elektrik dipolu
elektrik sahəsi çəkə bilərik. Və çəkdikdə, görürsünüz, o bu şəkildədir. İndi təsəvvür edək iki calda. Bu yük müsbətdir, bir də bu yük özü də müsbət olsa bəs, onda görək nə olacaq. Mən bunu silirəm, elektrik dipolunun elektrik sahəsini çəkdik, elektrik sahəsinin xətlərini çəkdik. Təsəvvür edək ki, bir anlığına hər iki yük müsbətdir. Bu müsbət Q yüküdür. Eynən bu da. Müsbət Q yüküdür. Belə. İndi. Düz ortada keçirdi ya yeri həmin kimi. Yəni bu məsafə R-dir. Bu məsafədə də R-dir. İndi baxın. Bu müsbət yükün bu nöqtədə yaratdığı elektrik sahəsinin intensivi vektor istiqaməti bizə məlumdur. Bu bax budur. Bu yükün də burada yaratdığı elektrik sahəsinin intensivi vektor istiqaməti də bizə məlumdur. O da budur. Bu Y'dir. Bu da Y'dir. Mən gəlin belə edək, biz biraz pozduq. Bunları yazmıyor, çünki çox mürəkkəbləşəcək bu şəkil. İndi baxın. Bu Y'lər qiymətcə bərabərdir, istiqamətcə əksdir. Deməli, bu nöqtədə sahə sıfıra bərabərdir. Yekun sahə sıfıra bərabərdir. Mən onu fərqli rənglə göstərəcəm. Bax, belə. İndi biraz yuxarı qalxsaq, gəlsək, məsələn, bax bu nöqtəyə. Yenə təbii ki, bərabəri yalnız 3 bucaq alacaq burada. Onda müsbət yükün yaratdığı elektrik sahəsi bu istiqamətdədir. Bu olacaq Y, hansı ki, müsbət yükün yaratdığıdır. Bu birisi müsbət yükün isə yaratdığı elektrik sahəsi bu istiqamətdədir. Görürsünüz mü? İndi yekun sahəni biz çəksək elə superpozisiyaya əsasən. Baxın, yekun sahə istiqaməti görüləcək yuxarı. Belə. Onda biz sahənin istiqamətini artıq, necə deyərlər, çəkə bilərik. Sahənin artıq qüvvə xətlərinin istiqamətini çəkə bilərik artıq. Necə? Baxın. Burada görmür. Bax, belə. İndi burada maraqlı olan iki şey var, ona baxmaq lazımdır. Nə? Baxın, işin maraqlı tərəfi ondan ibarət ki, xətlər bax bu şəkildədir, düz deyilmi? Xətlər bax belə gəlir. Yəni, əslində nədir maraqlı? Maraqlısıdır ki, burada sahə sıfır idi. Yuxarıya doğru hərəkət etdikcə, sahənin qiyməti müəyyən məsafəyə qədər artır, sonra yerdən təzdən azalır. Hətta hesabıma parmağına tapmaq olar ki, o hansı məsafəyə qədər artır, hansı məsafəyə sonra azalacaq. Ona tapmaq mümkündür təbii ki. Baxın, yəni bax, sahənin xətlərinin istiqaməti gözünün qabağındadır. İndi bir anında təsəvvür edin ki, bax, bunlar arasında ki, məsafə 2 yerdir. Düzdür. İndi biz təsəvvür edin ki, belə bir sistemdən elə bir el məsafəsində ki, uzaqlaşmışıq ki, bu məsafə, məsələn, 2 yerdən çox böyükdür. Yəni, bizdən bu sistemə qədər olan məsafə 2 yerdən çox böyükdür. Onda siz razısınızmı ki, onda bu məsafəni nəzərə almamaq olar da bu elin fonunda necə deyərlər. Onda biz uzaqda dayansaq nə görəcəyik? Bunlar arasındakı məsafəni hiss etməyəcəyik və elə biləcəyik ki, bu təknikdəki müsbət yükün yaratdığı elektrik sahəsinin xətləridir. Uzaq məsafədə dayansaq belə bir sistemlə.
Biz görəcəyik ki, bu yüklər, biz elə görəcəyik də təbii ki, bunu ayrı-ayrı yüklər yox. Sanki bunu bir dənə təklənmiş yük yaradı bu sahəni. Bu bir. İkinci, sizin fikrinizi bu nöqtəyə çəkmək istəyirəm. Baxın. Nədir bu nöqtənin önəmli cəhəti? Baxın. Təsəvvür edək ki, bizim bir dənə müsbət sınaq yükümüz var. Və o yükü biz gətiririk, baxın bura. İndi mən burada bilirik. Burada sahələr eyni olduğu üçün bu yükə sağ tərəfə təsir edən qüvvə ilə sol tərəfə təsir edən qüvvə bir-birini kompensasiya edir. Ona görə bu yük sükunətdədir. İndi mən bunu bir balaca dartıram sağa. Görürsünüz? Sağa dartanda bu məsafə, bax buradan bura qədər olan məsafə böyüyür. Ha, böyüyürsə, onda deməli belə çıxır ki, bu itələmə qüvvəsi ki var, bu itələmə bu yük ki bunu itələyirdi. Bu da müsbətdir axı. Bu yük bunu itələyirdi, o itələmə qüvvəsi kiçilir. Amma bu məsafə balaca olduğu üçün bu yükün itələmə qüvvəsi isə böyüyür. İndi bunun bu qüvvə kiçildi, bu qüvvə böyüdüsə, onda əvəzləyici qüvvə yönəldi sağa, sola. Onda yük yerdən həmin əvəzləyici qüvvənin təsir altına qayıdır bu tərəfə. Belə tarazlıq vəziyyətində necə deyərlər. İndi bunu bir balaca əgər sola dartsa hərəkət etdirsək, yəni tarazlıq vəziyyətindən çıxardırıq da bunu, sola çıxardırıq. Onda bu yükə təsir edən qüvvə yönəlir sağa. Bu yük tərəfindən daha təsir edən qüvvə yönəlir sağa, o qüvvə böyüyür. Bu qüvvə isə kiçilir. Onun əvəzləyici qüvvə yönəlir sağa. Əvəzləyici qüvvə yenidən onu qaytarır öz tarazlıq vəziyyətinə. Deməli nə alınır? Alınır ki, biz əgər buradakı yükü, burada yük yerləşdirsək, o yük dayanıqlı tarazlıqda olur. Çünki bu istiqamətdə. Bu istiqamətdə dayanıqlı tarazlıqda olur. Çünki mən bu yükü sola hərəkət etdirirəm, əvəzləyici qüvvə onu qaytarır sağa. Sağa hərəkət etdirirəm, qaytarır sola. Deməli bu yük bu istiqamətdə dayanıqlı tarazlıqdadır. İndi gəlin bir anlığına təsəvvür edək ki, bu yükü biz yuxarı aşağı hərəkət etdiririk. İndi təsəvvür edin, yuxarı hərəkət etdiririksə bunu biz, təsir edən əvəzləyici qüvvə görürsünüz yönəlir yuxarı. Deməli yük artıq tarazlıq vəziyyətinə qayıtmır. Tarazlıq vəziyyətindən uzaqlaşdıran qüvvə meydana gəlir yükü. İndi mən bunu aşağı hərəkət etdirirsəm, təbii ki, onun yenə tarazlıq vəziyyətindən uzaqlaşdıran amma aşağı yönələn qüvvə meydana gələcək. Deməli belə çıxır ki, bu istiqamətdəki tarazlıq dayanıqsız tarazlıqdır. Çünki tarazlıq vəziyyətindən yuxarı çıxardanda onu tarazlıq vəziyyətindən qaytaran yox, tarazlıq vəziyyətindən uzaqlaşdıran qüvvələr meydana gəlir. Maraqlı nədir bilirsinizmi? Bu nöqtə xüsusi nöqtədir deməli. Hansı ki o nöqtə bu istiqamətdə burada dayanıqlı tarazlıq mövcuddur. Bu istiqamətdə isə dayanıqsız tarazlıq mövcuddur. Belə nöqtənin riyaziyyatda xüsusi adı var. Bu nöqtənin adına deyirlər yəhər tipli nöqtə deyirlər. Bu nöqtənin adına yəhər tipli nöqtə deyirlər. Niyə yəhər tipli bilirsiniz mi? Çünki yəhərin üzərində olan atlının da başına bu oyunlar gələ bilər. Baxın, həqiqətən də gəlin lən yəhər çəkim sizə baxın. Bu yəhərdir. Yəhər. İndi baxın. Təsəvvür edək ki, yəhərin üzərində atlı oturub. Baxın. Atlı burada oturub. Burada. Oturub. Əlindən onun ayaqlarını göstərirəm. İndi yəhər burada oturub. Baxın. İndi fikir verin. Əgər yəhər qabağa hərəkət etsə, düzdür? Ağırlıq qüvvəsi dayanıqlı reaksiya qüvvəsini əvəzləyəcək, onu qaytaracaq əvvəlki vəziyyətinə. Deməli bu istiqamətdə atlı dayanıqlı tarazlıqdadır. Qabağa getmək istəyir, qaytarır əvvəlki vəziyyətinə. Arxaya getmək istəyir, qaytarır əvvəlki vəziyyətinə. Yəni tarazlıq vəziyyətinə. İndi təsəvvür edin ki, yəhərdən belə şəkildə düşmək istəsə atlı. Onda necə deyərlər? Orada artıq təsir edən bu istiqamətdəki tarazlıq artıq. Bax belə deyir yəhər, əlindən göstərir. Bu istiqamətdəki tarazlıq artıq o dayanıqsız tarazlıqdır. Çünki tarazlıq vəziyyətini azacıq meyl edən kimi ağırlıq qüvvəsi onu uzaqlaşdırmaq istəyir tarazlıq vəziyyətində.
Sola meyil edən kimi yenə ağırlıq qüvvəsi tarazı vəzidən uzaqlaşdırmaq istəyir. Deməli, bu istiqamətdə dayanıqlı tarazıdır, bu istiqamətdə isə dayanıqsız tarazıdır. Deməli, bir istiqamətdə dayanıqlıdırsa, o birisi istiqamətdə dayanıqsızsa, deməli, bu yəhər tipli nöqtədir. Bax belə. Elektrik sahəsinin intensivliyi, elektrik sahəsinin qüvvə xətləri haqqında bu qədər bəhs eləyəm. Mən yenə xatırladıram ki, y bərabərdir k vurulsun modulda q böl r kvadratı. Bax, bu formul. Yalnız nöqtəvi yükün elektrik sahəsinin intensivini tapmağa imkan verir. Əgər yük nöqtəvi deyilsə, artıq o formul işlənmir. Bu da o deməkdir ki, artıq fizikanı inkişaf elətdirib genişləndirmək lazımdır. Həlli bura qədər. Sağ olun.